Sənin varlığındır yaşadan məni. Döyünən qəlbimsən. Aldığım nəfəs. Eşqim də sənindir. Ruhum da sənin. Ay mənim qəlbimi uğurlayan kəs. Sənsizlik öldürər, məhv edər məni. Nə yaram sağalar, nə üzüm gülər. Əgər həyatımda olmasan inan, inan həyatım zülmətə qərq ola bilər. Gecədə, gündüz də xəyalımdasan, sən arzularımın dayaq nöqtəsi. Gəl, ver əl-ələ. İzin verməyək. Düşsün eşqimizdə hicran kölgəsi. Bəlkə də mənim üçün yaranmısan sən. Mən də sənin üçün var olacağam. Sən mənə sadiq ol. Bu mənə bəsdir. Mən sənə bir ömür yar olacağam.